Biz vayran qılınğan xalq. Xitaydakı uyğur müsəlmanlar nə üçün təşviş içində yaşayırdı? Abduri Jin Bunin. Mən Xitay ölkələrindəki uyğur aşbuzulları toğrusunda tüzüşünü planlayan tamaq yetəkçisi kirgizdiğin aşxana izləyib. Kerimnin aşxanasına kirgənimge ala həzəl bir yılçı boldu. Mən 50-dən artıq Xitay şəhərini keziş cəryanında 200-dən artıq aşxana restoranğa kirdim. Kerimnin aşxanası bularının içində məndə ən çoğur təsir qaldırğanlardan biri idi. Bu aşxananın polosu məzilik, keyfiyyatı illiq bulub, Kerimu nəhayəti xoş beyil sahibxan idi. Onun xeyirdarları tamaq cəryanında daim bəzi ciddi məsələlər toğrusunda çaxçaq arlaş paranglaşatdı. Bir qitim bu aşxanda tamaq yavatqınımda onlar özleri turvatqan, Xitaylar mutlaq köp qısın nupusunu igelleydiğen bu şəhərdiki uyğurlarını kəmsitiş əhvalları toğrusunda parangı çüşdi. Bir qancı xeyridar yerlik mekman xallarının uyğurlarını körgən haman yataq qalmadı, dəb onlarga yataq bərgeli unmaydıqalıqını. Şu səbəblik bu şəhərdə turğudak yer tipişinin qiyillığını etdi. Onlarının arasındaki bir eylən, hətta bir uyğur saxçıqımı mekmanxanda yataq verilməyəliğini çaxçaq tariqisində sözləb bərdi. Nə çıxıl tını pişiq bilidiğən, asalla otara şərixtlərgə oxuşub qılıdığan Kerim, özünün bəzidə mekmanxanlara kirib ingiliscə sözləyidiğalıqını, şunun bilən mekmanxanı xizmətçilərinin onu çətdəllik oxşaydı dəb qılıb, mekmanxansında boş yataq barlığını eytidiğalıqını, lekin kimligini körsüdğan çağda Kerimning Xitay kimligi va üstidiki Uyg'ur degan xatni ko'rgan hamon gepidin yenib oldiganligini aytdi. Halbuki shundan uzoq o'tmayla ma'lum bo'lganidek, bu xil mo'dulli kamsitishlar Uyg'ur duch kelgan masalalarning eng kichigi edi. Kerimning doimli xeyridorlari yuqorqidagi paranglarni qilayotgan paytda, ya'ni 2017-yil ertayozda onların ana yurti 10 milyondan artıq uyğurunun makani Şərqi Türkistan Alıqçan Xitay hükümetinin dini əsəbilik və terorizmğa qarşı duruş namidiki tuyuqsuz hücumu uçurğa idi. Bu xil qatlıq siyaset ilgiri Tibet Kompartiyasının sekretarı bolğan qatlıq qolluqı bilən dan çıxarğan Çin Çuangu Şərqi Türkistanda partiya sekretarı bulub təyinlənib uzaq ötməklə başlanğan. Xitay hükümeti özünün qurallıq küş işiltişini bir qanç qıtımlıq zoravallıq vəqələrə qaytırılğan inqaz dəb öz qılmışlarını yolluq görsətişkə urunğan bolsumu, Xitay hükümetinin Şərqi Türkistandaki tədbir siyasətləri uyğur kimliğini vəyran qılışını nişan qılğan digəndək tənqidlər otturuğa çıxdı. Şunodin keyinki bir yılda vəziyyət pəvqulada nacardışı bütün Şərqi Türkistan uyğurlarının hayati əmmə tərəbdin nazarət astığı inanğan saxçı dövlətiyə aylandırıldı və təxminən 1 milyon uyğur tədrici halda yığılış lagırları qısolandı, türmüge taşlandı, ya ki qayıb oldu. Bu lagır və türmülərdiki yaşa şəraiti toğrusu qıvaqlıq tuklatları da sağlam olmağın yaşa şəraiti ilə əməz, sistemini qiyin qıstaq, zoravallıq və minə yüyüş pəaliyyətlərimi uğrun aldı. 30 ildən beri Şərqi Türkistanını tədqiq qılıb kilovatqan James A. Milliwart'ın New York Vakit Gezdi'deki makalısına göre, Xitay'nın Şərqi Türkistan'daki başsızdırış salmıqı hiç kaçan 2017 yıldın keyingidek eğir bulup bakmağan. Bu tür etiyazının başlayıp, nurgun kişiler insani hak hukukunu, tirikçiligini, kimligini ve en akalli erkenligini yokatkallığı üçün bu ularga nispetten bir yokutuş mezgilinin başlangalıgıdın derek beretti. Kerim və müsəlmanlar köp sallıqını igelləyirgan dövlətlərdə yaşab baqqan, onunğa oxşaş başqa uyğurlar hökumətinin bastırış dolqını da texmü bəkrək zərbi uçur etdi. Mən bu yılın dəstibidə Kerimnin məhəlisigə barğınımda onun quluğa koyza silinib əkitilgəldiki, andın türmigə taşlanqalıqı, arqıdın uzaq sozulğan eğir əmgək səbəbidin ölgəlikdən xəbər tapdım. Kerimni dövlət öldürüvətdi deyişki bulatdı.
Xitay dövləti bolsa, özünün Şərqi Türkistandakı qılmış etmişlərə qartılğan tənqidlərinin hamısını inkar qıldı. Bir yılın beşida Xitay Taşqı İşlər Ministerliğinin bayanatçısı Hua Chunying Uyğurlarının naçar muamiləyə uçravatqanlığı haqqındakı endişələrinin əsassız ikənligini və bu haqqdakı tənqidlərinin Xitayın içki işlərə aralaşqanlığı olduğunluğunu etdi. Şərqi Türkistandakı Xitay Partkomi Taşqı Təşviqat İdarəsinin müavin başlığı Qeyrət Sələy bolsa, ammının istin çıxmaydığan bayanatı da şu qədər çəkdin açdı ki, təb tartmay. Dünyadakı ən bəxtli müsəlmanlar Şincanda yaşaydı, deyə dedi. Əslində Uyğurların bəxti haqqında Uyğurların sözlətiş ən doğru idi. Lakin Xitay Şərqi Türkistandakı uçurlarını fəvqəladə qatdı qamal qılğaşqa bu haqqda onların avazını anlaş bəsi müşkül. Bulubmu axbaratçılar nəhayət qatdı nəzarət qılındığan bulub, onlar ziyarət qılışqa urunğan kişilərin köpincisi onlarga rast gəpni etişdən bəkli qorxudu. Çətəldəki Uyğur axbaratçılar duç kilovatqan xətər texmi küşlük bulub, 4-cü ayda Erkin Asiya radiosunda işləyən 4 Uyğurunun Şərqi Türkistandakı yaxın uruq tuqqanları qolğa alınğan. Washington Postisi gizlidəki maqalının sözü boyunca etqanda bu uçuqdan uçuq onları qap yürəkliyi səbəblik qorxutuş yoki cəzalaş urunışı idi. Mən Qashqardakı vaxtımda mən turuyatqan mehmanxana toyuqsızda ot uçuruş bexətərliyi səbəblik taqib etildi. Şundaqla, mən şunodun başqa mehmanxanalarga yataq izləb barğınımda özümün qara tizimlikke kirgüzülgənligimni uqdum. Mən Şərqi Türkistandan ayrılıb, yəni Qashqardan ayrılıb, 5000 kilometr şərqdiki xalqara soda mərkəzlərinin biri bolğan Yivuğa barğınımdımı, mənim bu şəhərdiki uyğurlar bilən bolğan alaqəm alahili diqqətini tartdı. İşki qıtım yerlik saxçılar məni Xitay qanunuğa boysunuş və Şincanlıq əski kişilər bilən billə yürməslik haqqıda agahlandırdı. Onlarının Şincanlıq əski kişilər deyini uyğurlar idi. Lekin, əhval şundaq bolsumu, mən məyli Xitay öylgilirdə, məyli Şərqi Türkistanda til tədqiqatım və tamaq yetəkçisi tüzüş cəriyəndəki ən könüllük 18 ay vaxtımını aşu əski kişilərinin arasında ötküzdüm. Bu məzgildə mən yüzdəgən uyğurlar bilən paranlaşdım. Onların köpüncisi, aşxana xizmətçisi, su digər, uşşaq ticarətçi və kocularda yemək-içmək satıdığalar idi. Mutlaq köp qısım əhvallarda biz siyasi temlarda paranlaşmaydıq. Lekin, şundaqdımı, mən sözləşkən uyğurlarının həmisi digidək Şərqi Türkistandakı bastırışının təsiri uçurğan bolğaşqa, bəzidə əgər siyasi temlarda paranlaşmasaq, deyişkidək heç qanaq gəp çıxmaydıqalıq üçün biz amansız bu temida paranlaşıb qaladdıq. Mən özüm bayqıqan uçurlarını rədləv edib, özümünün ahırqı hesabda uyğularğa vakalətdən fikri bayan qılalmaydıqalıqını tunub yetdim. Əlbəttə, bu vəzifə qorxunışdan əmin bolğan bir şəraitdə uyğurların özügə tapşırılışı kerek. Lekin şundaqdı bu mən bu maqaləmdə təsvirləb bərgən əhvallar oqurmənlərimizni Şərqi Türkistan və Xitay ölkələrdə yaşavatqan uyğurlarının növətdiki vəziyyətkə qandaq inqas qaytırdıqalığı haqqıda azdır köptür düşəncəyə iyə qılanısı həcəb əməz. Şərqi Türkistanın məlum yerdəki məlum bir kucuda mən kəptər kaubi və ətkən çiyini alayda yaxşı kördüğən bir aşxana var. Mən şu ətrafqa barğalıki vaxtımda bu aşxanığa duqurub ütəttim. Mən axırqı qıttım o aşxanıq barğınımda özümünün uzundun bir an kelelməgəlligim üçün özür etib qoyaydab oyluğan idim. Lekin aşxana xucayını mini körgəndikin rənciş uyaqda tursun nəhayda heyran bolğunicə. Mən sizni çuqum döldüge qaytıp kətti edib oyluğaydım, dedi. Və qududiki kimlik uçurlarını körstüdüğən çipar kod bar piçiğini qoyub, Mini üstəlgə başıldı və hayal bolmayla yenimğa kilib oturdu. Şu çağda biz körüşməgili birər ilçə bulub qalğan, nurğun işlər özgərgə idi. Onun aşxanısındakı xizmətçilərinin köpincisi, yəni təxminən 10 kişi qayta tərbiyyələş ya ki, yurduda qamaqqa iliş üçün Şərqi Türkistanın cənubidiki yurduğa qaydırılğa idi.
кептер каупи, эткен чай ва хейридарларнын нургуны йок болгон эди. Şu anda aşxanlarda işləyidigən uyğurlar bəklə az qalğan bulub. Onlarının ornağa adam tepişimi asasən mümkün əməz idi. Mən xocayindin, fəqət bir kona dostum bolğan ciyəninin əhvalını soru idim. Onun otdara şərqdiki məlum dövlətdə bir yıl turğalıqı səbəblik türməyə taşlanğalıqını etdi. Xocayin mağa, yürükimiz para-para bulub kətdi, dedi. Adətdə uyğurlar özüdün əhval soralğanda, Hal əhvaldın şikayət qilishini yaman görüdü. Lekin mən yıqında uyğurlardın, işlər taza yaxşı əməz, degen sözünü çıq anladım. Bultır bir sayahat yetəkçisi tunuşum bilən uçuruşub qilib, onunğa aldın xiqitim körüşkən çeyğimizdikdin, xeyrila cüdəb kətkəliğini eytib idim, o. Bir yılın yaqı həmimiz digidək cüdəb kətdu, dedi. Uyğurlar arasında təşviş, Şu dərəcədə umumlaşqan idi ki, həmə adam özünün nazarət qılınıvatqan buluşudun ənsir etdi. Bir qıtım, mən Xitayının şərqidiki bir şəhərdə bir restoran başvurğucisi birən paranlışış cəriyanda şərqi Türkistandiki əhvalının pəvqulada nacarlışıb ketkəliğini, bir dostumun üyidin məsələ bar kitab çıxıb qılıb 10 yıllıq qamaq cəzasıqa hüküm qılılğalığını etqinimdə, o türmə deyən gəbni anlapla arqımızdiki üstəlgə qarıdı. Və bu yerdə saxçı var, deyə pısıldab qoyub, orundan durub gedib qaldı. Nurğun uyğurlar özünün bir xətəliğini nəzərdə tutub, Xitay tərəbinin qatdıq nazarət qılındıqan ündidar yumşaq detalıdiki çətəllik dostlarını üçürüb etkən. Bultır mən Şərqi Türkistandiki, məni ündidar dostlar tizimləgidin üçürüb etkən bir dostum bilən körüşükə urunub körgəydim. Mən dəsləbdə otturğa adam qoyub, onun bilən alaqılaşdım. Кейін юстарана көріштік. Азыр ойлысам, шу чағда оның білен көрішмеген болсам чу, деп қалы мән. Біз бір вақ тамақны еғір сұқынаты вән оңайсызық ілкеді едік. Керчі, дейшілген нұрғын сөздер болсыму, әмен нәрсе чекленгендек тойылғашқа, минутларча лам жим демей отырған чағларымыз болды. Біздің бір әрсі назарат қылуатқанда көрінмейді. Әмі достым баштын аяқ, Bir aramçılıq iştidirlər oldurdu. Mən onunğa özəm yezivatqan kitabdın dəstəbki nusqısını tənliginimdə, o kitabqa bundaqla bir qarab qoydu yu, kitabını varaqlaqmı baxmidi. Mən işkimiz ortaq tunuyduğan məlum bir əylənin hazırmı şu ətrafda bar yoxluğunu soruydim, o özünün ondaq birini tunumaydıqlıqını etdi və hazır sinimi tunumaymən dəb qoşub qoydu. Şərqi Türkistandiki vəziyyət doğrusu da gəp bulunğanda, kişilər daim gəpdi gəplərini işildidu. Kişilər arasında ən köp işildiğini, yox digən söz bulub, bu söz öldü, bu yerdə əməz digən mənələrini bildirdi. Mən bir qıdım məlum bir adəm gə nimi iş bulğalıqını sürüşdürgünümdə bir dostum mağa. Nimi davatqınımını küşənməyə vatam siz? O adəm yox. Onun hazır başqa bir üyü var, digə idi. Mən bultur, adəm yox, deyən sözünü ən köp anıdım. Bu söz xizmətçilərinin, xeyridarlarının və kişilərinin umum yüzlük yoxluğunu büldürüş üçün işildilətdi. Təbii ki, yığılış lagırları hər giz bir vasitə yığılış lagırları dəb atalmaydı. Onun ornağa kişilər, Braunun yığılış lagırları qasulanqalığını büldürüş üçün oxuşda, ügünüşdə, tərbiyləşdə, Qahida, məktəbdə deyən sözlərini işlətdi. Şunondək, kişilər bu yerdəki umumi əhval toğrusuna toxtalğandımı, zulum deyəndək sözlərini işlətmək, vəziyyət yaxşəməz, ya ki vəziyyət çin deyəndək ibarələrini qolunaddı. Gərcə gəblər muşi rəvişdə yubutub eytilsimu, əmma əməliyyətdə yüz verib atqan işlər toğrusuna sözləşməsik mümkün əməz idi. Mən Xitaydaki bir kona uyğur dostum bilən paranlaşqanda imkan qədər siyasi temlarığa çetilmay, onun bilən normal, uşaq çüşək işlər haqqıda paranlaşıqa tırışqa idim. Lekin bu mümkün bolmidi. Məsələn, mən onundun şu kini biz körüşdün ilgiri nim işlərini qılğalıqını soru idim, o özünün şu şəhərdəki bütün uyğurlar qatnışı kerek bolğan siyasi yığınqa qatnışı kəlgəliğini etdi.
Onundan hazırmı boş vaqtlarda kitap oqıdığan oqmaydığanlığını sorğanımda, o hazırkı siyasetinin bunun kitap oqışının qatlıq çekilindiğanlığını, her qandaq kitap oqışının kütmegen yerdin başqaların diqqetini tartıp koyduğanlığını etdi. Mən onundan kelgüsü gayesini soruydum. O özünün Türkçe tamahanda aşbəz bolğusu ve öz aldığa restoran aşkısı barlığını, ama bunda kılıçının muqarar halda Şarkı Türkistan'da türmüde yetiş bilen neticinin dağılığını etdi. Çünkü Xtay izçil Uyğurlar bilen başka Türkiye ve Müslüman kavimlerinin alaqısını üzüşke urunup gelivatatdi. Bəzi əhvallarda mən pəvqulada zor ümitsizlik səbəbdik, işçidikinin həmini sözü vitişke təyyar turğan kişilerini gördüm. Bunun misallerinin biri, Bultur küzde Qashqarda forma kiyib alğan bir amallıq saqlığıçı meni bir çayxanda yüzmüyüz oldurup paranışıqa təklif qıldı. O şu günü çüşdün kiyin işlemgen bulup, salamətliğini təşürtüb qaytıp kelgen işgen. Parağımız tulumu ciddi tüsü başlandı. O minin Uyğur tarixini bilidigan bilməydiğalıqımını və Uyğurlarga xalıq süpüdüdə qandaq qaraydiğalıqımını sorudu. Onun kiyinki sualıqa Şərqi Türkistanda durgan bir qanca yılda ne çıxıdım duç gelge idim. Emde onuğu mücümelle kılıp. Uyğurlar başka xalıqlarga oxşaş, yaxşilerimu, yamallerimu bar xalıq dəb cevap verdim. İşçinizdikini yuşurvat siz, dedi o mağa qarab. Etrafınızı qaran, körüb turğunuğunuzdak biz veyran kılıngan xalıq, dedi. Ben adette Xtay'daki herkanda formuluk adamlarına işenmeyliğalığım üçün şu vaqtın özde siyasi köz karışımını bayan kılmadım. Lekin şunun dinkiyin aramızda bulunan paranlarını hakiki ümitsizlikle məxsudu işken deyip oylaşıp başladım. Ben o sözlerine onun kalıp sözleri işgeliğe işini ben. O Qashqardaki keçlik bazarga yakın bir yerde işletti. Aramızdaki söhbetten bir kaç gün ötkendin kiyin onu pekatla uçurtalmadım. Şunun oxşaş yana bir vaqe Xitay ölkəsidiki mən ilgiri bir qanç qıtın barğan bir aşxanda yüz bərgə idi. O aşxanda ilgirki mülazimlarının içindeki bir əylənin başqa həmiz ketib qalğa idi. İləqi qıp qalğan birdən bir mülazim məni körgən haman quludiki həmmə işin taşlap mən bilən paranışış üçün oldurdu. Mənin Qashqadını qoğlanğanlıqım onunğa qatlıq təsir qıldı bolğay o normalda çeklinudu deyip karılığan nurgun geplerin devetti. Milyonluğun Uyğurlar lagırlar usulandı. O yerde onlarga turup kalığınıga 15 yıl bolğun görüşler yüzülü vatudu. Onlar yine tayak mı yavatudu? Dedi. O yine Xtay ölkülerdeki Uyğurlarının siyasi yığılarga katnışı kerekliğini, bu xil yığıllarda Xtay Kompartiyasının 19-cı kurultiyi degenge oxşaş siyasi temelarda sınaqlar elindiğalıqını, sınaqdan ötelmigenlerinin Şərqi Türkistan'a qaytırı edildiğalıqını etdi. Saxçılar biz bilen paranlaşqanda həmin işten şübelindu. Onlar bizden tamak çekemsen, deyip soraydı. Eğer çekmişsiniz, nemişka çekmeydiğalıqınızı soraydı. Onlar yine bizden namaz okum sen. Çetlerge çıkkın var mı? İlgiri pasportka iltibas kılgam edin? Ya ki alı kaçan pasport ilip bulgan mı? Digerlerini soraydı. Eğer bu ceryanda sakçının yüzüge karısınız, o sizden nemişka özüge karğınızını soraydı. Eğer onunla karımay, yege karıvalsınız, o yine nemişka yerge karıvalsan? Dip soraydı. Her kıtın poyuzga çıkadığımızda, bekettin ayrılıştın burun, çukum məxsus biz üçün təsis kılıngan ayrım bir öydün ötüşimiz gerek. Onlar o öydə bizden materiallarımızı təşürüdü və bizni sonra qılıdı, dedi o. Mən onun gəplərini bunca içib dəvətgəlikdən ənsirəb qaldım. Amma onu özü muşu gəplərini qılğalığı səbəbdik, duç kildiğən xəvibini his qılğandək, ya ki pat yakında tutulub ketimən, dəb oylavatqan tək qılatdı. Digəndək, bir həbdədən keyinki Uyğurlarını tazılaş dolğunu da o məcburi halda yurtuğa qaytırıb edilgənlərinin qatarıdın boldu. Bultur 10-cı ayda Xtayının 19-cı kurultiyi içilğanda torda qızıqqarlıq bir hadisə yüz verdi. Xtay için asasən bilməkdiğən Uyğur dostlarım
Tuyuqsuza Xi Jinpingning va Xitoy qurultayini madaylaydigan nihoyatda uzun ham ravon xitoycha yozmalarni torlarda yo'llashga boshladi. Bir qancha oydan keyin men Undidorda maydonni ifodalash ixtiyoriga ega salonlar borligini xabar topdim. Bu salonlarda kishilar o'zining ismini tayyorlab qo'ygan Uyg'urcha yoki Xitoycha bayonotning ichiga kirgusida bo'ladi ekan. Mazkur bayonot kommunistik partiyaga va uning rahbarlariga bo'lgan sodiqlik, millatlar ittifoqligini qo'g'dab, terrorizmga qarshi turish irodasi qatorliq mazmunlarni o'z ichiga oladi. Ismini kirgizib bo'lgandan keyingi rasmni sadoqatning simvoli sifatida bevosita undidor do'stlar chambiriki degandek ijtimoiy torlarga chiqargil bo'ladi. Xitoy o'lkalaridagi men ziyorat qilgan nurg'un uyg'ur ashxonalarida bu xil sadoqat gapdan bekrak ko'rgili bo'ladigan narsalarda ifodalanadi. Tuzimga asosan uyg'ur ashxonalari o'zi joylashgan ko'chadagi Xitoy bayrog'i esilgan birdan bir joy hisoblanadi. Qizil bayroq o'z navbatida terrorizmga qarshi qat'iy kurashish irodasining namoyandasi edi. Ba'zida oshxonaning ichidagi kichik bayroqlar, Xi Jinpingning surati yoki Xitoydagi millatlarni anorning donisidek zich uyushishga chaqirgan shuarlar bor bo'ladi. Hatto ba'zi oshxonalarda Xitoy kompartiyasi va Xi Jinpingga aloqador uyg'urcha kitoblarmi tizilgan bo'ladi. Yana bir uyg'ur do'stim Xitoydan ma'lum bir o'lkasida kichik do'kon ochdi. Yaqinda yerlik saqchilar uning butun import mollarini Xitoycha marka yo'qgan degan bahonada musodara qilib olibdi. Lekin u Xitoy hukumatining butun uyg'ur yoshlarini qorquyuq nishonga ilayotganlik to'g'risida gap qilib o'tibmi? Men nurg'un ishlarni boshdan kechirdim. Agar ular meni qo'lga olsa mayli. Buludiga ishonmini buludi, dedi. Mana shuningdek ko'p qism uyg'urga nisbatan bir ömür Xitayga sadiq xizmet qilgan Nur Bekri ve Ürümçi Şehirlik CH idarasının sabiq muavin başlığı Qadir Mehmetge oxşaş aktiplarının mı aqibatda alıqqandaq bahanlar bilen Xitay türmlerige taşlanğanlıqını köz aldığımızga keltürgünümüzde bu yerde her qandaq uyğurğa nisbətən deyiş texmi muvaqq buluşu mümkün. Tercümandın. Tutulup ketiş ve kolgu eliniş teşvişi kündülük hayatının saklangılı bolmaydıgan bir kısmı aylandı. Bir dostum vəziyet doğrusu toxtalganda, hazırkı bu əhval musulman dünyası duç gelgen bir sınaq. Suriyada yaki dünyanın başka yerde musulmanların beşiq gelgen işlerga qaraydıgan bolsanız, bütün musulman dünyasının sınaqqa uçuravatqalığını körsiz. Lekin Allah yüz berivatqan işlerden həmisini bilip turdum dedi. Uyğurlar üçün namaz oxuş çəkləngən bolğaşqa, un namazını Xitay dairələri bayqıya almaydığan şəkildə orunduqda yoki yol boyidiki dərəx şeyxinin astında oturub işarət bilən oxu etibdi. Başqalarına nisbətən ümid köngül avundurduğan nərsəyə aylınıb qalğan nurğun uyğurlar mağa işlər pat yaxında yaxşı bulub ketidu deyiddiyu. Bu sözünün əsasını özümü etib verənməyiddi. Bəzilər tutub ketilgən dosti yoki uruq tuqqanlarının yaqin kelgusida quyib berildigiga ishonadi. Chunki ular tutib turilayotganga nurg'un oylar bo'lgan edi. Ya'ni ba'zilar terrorizm mag'lub qilingan hamon vaziyatning normallashtirilishiga ishonadi. Lekin bu xil umidvor sadolar shiddatli vaqt iqlimlari orasida g'oyib bo'lib ketayotdi. Oylar yillarga aylangan bo'lsa-mu, qamoqdagilar yana ham qamoqda edi. Aşxanlar davamlı xizmətçi və xeyirdarlardan ayrılıb qılıb atdı. Xülasə, vəziyyət barğan sırı naçardışıb atdı.